Mənim Şəhid Bağırlı Mirsədi Mircəfəroğlu 12 iyun 2002-ci ildə Tərtər şəhərində anadan olub. Öz dünyam vardı. Gizir Mirsədi 27 sentyabr 2020-ci ildə 2-ci Vətən müharibəsində Kəlbəcər rayon Muradov silsiləsi uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıq göstərmiş və xeyli sayda düşmənin canlı qüvvəsini məhv etmişdir. Mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Mirsədi Mircəfəroğlu daha sonra Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə yaxından iştirak etmiş və hər zaman vətənin azad olunmasında böyük şücaət göstərmişdir. Mirsədi 10 oktyabr 2020-ci ildə Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə snayper gülləsinə tuş gəlir və qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlir. Gizir Mirsədi Mircəfəroğlu hər zaman vətəninə bağlı, vətənini sevən bir igid olub. Anası qürur hissi ilə oğlunun vətənə bağlı bir insan olduğunu deyir. Ana üçün oğlunun yoxluğu ağır olsa da, o qürur hissi ilə oğlunun igidliyindən danışdı. Mirsədi Bağırlı evlat kimi özü vəzifəsini yerinə yetirirdi. Gülərüz uşaq olmuşdu. Həmişə böyüklə böyük, kiçiklə kiçik olurdu. Vaxtvədə yetişdi, hərbisiyə getdi, hərbi xidmətə. Hərbi xidmətə gedəndən sonra o atasına dedi ki, ata, mən burada qalıb gizirik kursunu oxumaq istəyirəm, atası da razılığım verdi. Şəhid olanda da Allahın, Peyğəmbərin yanına gedəcək, imamlarımızın yanına gedəcək. O öz səsində də belə demişdi ki, siz bilin ki, Peyğəmbərimiz, imamlarımız şəhidləri sevdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların hamısı vətən uğrunda şəhid oldular. Atası Mircəfər isə oğlunun yoxluğuna göz yaşlarını saxlaya bilməyib. Onun mərdliyindən, igidliyindən vətənpərvər biri olduğunu deyib. Döyüşlərdə iştirak elədi, qəhrəman kimi ürəklə vətənpərvər uşaqdır. Çox vətənpərvər uşaq, həddindən artıq bayrağı sevən bir uşaqdır. Həmişə deyərdi uşaqlıqdan ən təmiz yolu, bariz yolu. Oğlunun şəhidlik zirvəsinə yüksəlməsi ata üçün ağır olsa da, vətən sağ olsun deyir. Sonra onları yıxdılar, Füzuli Cəbrayıl istiqamətinə apardılar, döyüşlərdə iştirak edədi. Qəhrəmancasına orada şəhid oldu. Bütün şəhidlərin Ölümündən əvvəl Mirsədi ailə üzvləri ilə əlaqə saxlayaraq hər şeyin yaxşı olduğunu deyib və qardaşının telefonuna səs yazma ataraq belə deyib. Narahat olma, inşallah olan kimi nə yaxşı olacaq. Atama nəmə yaxşı bax, bacımdır, bacım uşaqlar yaxşı bax, düzdür. Bu seçim, öz seçimimdir hər bir işləməyim, öz qərarımdır və özümdə qürur duyuram ki, yəni mən bu yerlərə gəlib çatmışam, Allahım bir şükür. Narahat olma. Həyatla barışmaq lazımdır. Əgər başıma bir iş gəlsə, həyatla barışır və həyat yolunda davam etməlisiniz, eşitləyir. Mənə görə işimiz olmalıdır, əksinə. Mənə görə sevinməlisiniz, mənim qarşım şəhid oldu, şəhidli zirvəsinə getdi, Allahın və Peyğəmbərlərimizin şəhidlərimizin yanına getdi. Onu bildi ki, yəni, Peyğəmbərimizin Allah şəhidləri sevir. Sən bunu yadda saxlamalısın.